Koy yere somaylarını, koy yere koy. Oradan bir ilek götürsün, evi yanar. Çorabaları da keçirsin. Ha, gel, koy. Bir ilek götürsün, evi yanar. Ha, somaylarını. Zan zannetsin. 40 tane de yufa. 40 tane de yufa, sana verene kurban olurum. Bir de sokalım. Öz dostunu atları da... Hoş canım siz anne. Nene bu kadar. Ne var ne? Hadi. Nene diyen dillerimize neneler sokuyor. Ay benim güzel falanlarım. Allah sizi korusun. Allah ülkemizi korusun. Azerbaycan halkını korusun. Bizim büyük prezidentimizi korusun. Bizim üstümüzden eksik eləməsin. Bütün Türk halkımı korusun. Pakistan halkımı korusun. Allah hamınız o bir Allah'ım. Bak böyle güle güle çıxarsın bizim karşımıza. Sizi doğan anaların qabağında baş eğin. Sizi doğan anaların alnından öpürün. Allah Xudavəndi Kərim Allah bizim saldatlarımızı heç yerdə peşiman eləməsin. Amin. Həməşə gözəl görün sizi. Gözəl günlərə çıxasın. Allah Teala bizim Ağdamı bizə qaytarıb verən balaları. Özü öz pənahında qorusun. Amin inşallah. Şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Allah verdi bağır ovada Allah. Qəni qəni rəhmət eləsin. Gözəl oğlanımızdır o da. Allah Taala bizim ən gözəl, ən gözəl günlərimizi qarşımıza çıxartsın indən sonra. Amin. Deyirəm ay doğsun, aydın olsun. Sağ. Doğduqca aydın olsun. Ağzım gözün aydın olsun. Qayıtdım sənə ayaqdan. Sağ, bax hal-hazırda dəyərlidir də Samaynanı ayağını Ağdam torpağına qoydu. Bəli, bəli. İllərdir bu torpaqda canım qurban. Həsrətin çəkibdir. O torpağa canım qurban. Mənim balalarım. Mən sizi ki belə şux görürəm, gözəl görürəm. Mən fəxr eləyirəm ki analar gör nə gözəl balalar dünyaya gətirir. O anaların başına dönüm. Ay mənim balalarım, mən sizə güvənmişəm. Azərbaycan sizə güvənibdi. 30 illik həsrətə son qoydunuz. Allah sizi qorusun. Allah sizi cümlə cahanımı, Türkiyəmi, Pakistanımı, bütün xalqımı, bütün Azərbaycan millətimin göz aydınlığı. Allah var eləsin. Allah mənim Elşən balama da dəyməsin. Büyük xahiş eləmişəm ona. Sizi var eləsin. Amin. Çox sağ olun. Var olun. Əziz olun sizi. Mən balalarım, mən sizə büyük təşəkkür. Qarabağaşı gətirmişəm çox. Allah sağ eləsin. Allah haqqı, bax, özümdən başqa bir insanın əli də deyil. Əllərinizə sağ olun. Bunu öz əlimlə istəyirəm. Sənə qurban, mən səni öpməliyəm. Mən sənin əllərindən öpməliyəm. Ordumuz Allah eləməsin. Qadan alaram sizin. Sizi o qədər sevirəm, o qədər çox istəyirəm ki, istəyərdim bu saat uzanam sizin əyaqlarınızı. Allah eləməsin, Allah eləməsin. Çünki, ay çox arz eləmişdim ki, Ağdama mən gedim, çox. O günü ki, Allah mənə qismət eləyib, Elşən də bu gün məni bura gətirib. Allah balasını saxlasın, ömrün uzun eləsin. Allah Taala heç vaxt onu darda qoymasın. Mənim ki, sözümü eşitdi. Yerə salmadı. Mən çox təşəkkür edirəm. Çox sağ ol. Samaynana çox sağ ol. Qadasını alın. Gəlin, Samaynana gəlib. Bu bayrağa qurban olun. Bu bayrağa qurban olun mən. Bizi ki belə yaşatdı, biri siki gətirdi, çıxartdı bax bu yerə. Mənim əğim Ağdam torpağındadırsa, mənim qəbrim də Ağdam torpağında olacaqdı inşallah.